İsrafilov Anar İsrafiloğlu 4 yanvar 1990-cı il Ağdaş rayonunun Orta Ləkki kəndində anadan olub. 1996-cı ildə Məhəmməd Nəbiyev adına Orta Ləkki kənd məktəbinə daxil olur. 2007-ci ildə təhsilini başa vuraraq 2008-ci ildə müddətli həqiqi hərbi xidmətə vətənə borcunu vermək üçün yollanır. Xidmətdən təxris olunub geri dönən Anar uzun müddət mühafizədə çalışır. Anar hər zaman qəhrəman igidlərə həsrət aparan vətənpərvər qəhrəman bir gənc olub. Mübariz İbrahimov kimi milli qəhrəmanlarımızla qürur duyan Anar özünü hər zaman qəhrəman görmək və vətəni üçün canından keçən igidlərimizin qisasını düşməndən layiqincə almaq arzusunda idi. Nəhayət, Anarın həsrətlə gözlədiyi gün gəlib çatır. 27 sentyabr 2020-ci il Anar könüllü olaraq döyüşlərə qatılır. Thank you.
oğlum. Həmişə bizim başımızı ucuyluyibdi, həmişə. O biri yanı qardaşları, qardaşı da, bayısı da həmişə bizim başımızı ucuyluyib. Anar haqqında çox söz bilə, çox söz deyə bilərəm. Amma ki, oğlum, çox həyəcanlanam, çox çətindir biraz anardan danışmaq. Anar bana bir söz vermişdi. Dedi ki, ana, səni saraylarda yaşadacağım. Amma söz verməyə əməl eləmədi. Anar həmişə deyirdi ki, mama, yaxşı olacaq, Allah qoysa hər şey. Yaxşı olacaq. Anar çox zəhmətkeş uşaq idi. Çox zəhmətkeş idi. Zəhmətkeş idi. Həm ailəsinə yaxşı idi, həm quma, qonşuya. Yəni, yaxşı, çox yaxşı uşaq idi. Son dəfə anarla oktyabrın 24-ü zəng elədi. Papasına dedim, mamama bir mamamla danışım. Mənlə danışdı. Dedim, anar dedim. Allah amanat olun, hamızı Allah amanat olun. Allah sizi dedim, hamızı qənədinizin altında saxlasın. Anar dedim, yaman dedim, qırğın dedi gedir. Özünüzü dedim, qoruyun. Dedim ama dedi, hamısını deyirik, öldürürük, qırıq batırıq dedim ama sen haberin yoktu. Allah gözü dedi, her şey yaxşı olacak mama. Dedim, bəs nə qayırsınız? Dedim ama yağış dedi, yağıbdı, paltarı islanmışıq. Zadın, ocağın dedi, közünə dedi, közünə paltarlarımızı quruduruq. Kömürünə de dedi, ınışqa qızardıb yiyirik. Yani yaxşı uşaq idi, cəsur oğlan idi. Həm boyu, buxunu idmançı idi, idmançı figurası, forması var idi. Hansı idman dediyinlə məşğul idi? Anar uşaqlıqdan boksdan məşğul olurdu. Sonradan, yani ben istemedim ki bu biraz başından zədə alsın diye almıştı bir balaca. Yani istemedim ki çok zədə almasın, yani sonra tərk elədi idmanı. Ama yaxşı idi, yine öz figurasını, formasını koruyup saxlayırdı. Yaxşı idi, cəsur idi. Ürəyi yumuşaq idi. Amma Polat kimi biləyi var idi. Polat biləyi var idi. Qohuma, qonşuya, evə sağ olsun. Allah yerin cənnət eləsin. Bütün şəhidlərimizin, onunla beraber anarın da yerin cənnət eləsin. Yaxşı oğul idi. Allah vermişdi, gözəl pay vermişdi. Allah da aldı. Güzel bir şehitin zirvesine ucağı da güzel idi, güzel payı idi. Bakıda mühazirdə işleyirdi. Mesela deseydim ki anar, o cüssənin onu yiyesi, deseydim bir ayak üstü durmalsan, durmalıydı. Yani sözü çevirmek, yani bizde bir şey olmuyor, Allah'a çok şükür olsun. Valideynlerin xüsusi bir çok, olan bir qohum qonşuya, bəli, bəli, qohum qonşuya, la belə bil ki, valideynlerine, hamıya karşı, yani mehriban idi. Mehriban idi, özün bilirdi, sözün bilirdi. Allah'a çok şey, yaxşı evladı idi. Elə ona göre de Allah dərgahında da yaxşı yer ona kismet oldu. İsrafil dayı, siz danışıqda qeyd etdiniz ki, anarın ikinci vətən müharibəsinə getməyindən sizin xəbəriniz sizə məlumat verməyib. Anar biz bilmədik. Anar gəlib bizdən görüşməmiş gedib. Bakıda yasamal qeydiyyatında idi. Mühafizədə işlədiyinə görə orada qeydiyyatda idi, şəhər qeydiyyatında idi. Anar ve oradan da getdi cəbhəyə, gəlib hiç ata-anası ilə görüşmədi. Ne zaman bildiniz ki, anar könüllü olarak ikinci vətən müharibəsinə qatılıb? Biz onu bildik getdiyini. Fərd qardaşı dedi ki, anar getdi, anar yola saldıq. Anar sonra onun, Fərd deyəndən sonra bildik ki, getdi. Amma bizə deyirdi ki, bir mən arxadayam, heç demirdi ki, məsələn, cəbhədəyəm, döyüşdəyəm, bildirmirdi. Bir soruşanda da ki, haradasan deyirdi ki, əşi, məndən soruşmayın. Yani demək istəmirdi ki, harada olduğunu bildirmirdi. Yok, bildirmirdi, demirdi. Yani yaxşıyam, narahat olmayın, ayrı bir söz yok idi. Ancaq yaxşıyam, narahat olmayın, həmişə də gülə-gülə danışırdı. Ki evdə narahat olmaz. Bəlkə də hansı bir çətinlik olsa da, ancaq danışanda bizdən gülə-gülə danışırdı ki, biz fikirləməyək.
İsrafil Bey, axırıncı dəfə Anar sizdən nə zaman əlaqə saxladı? Axırıncı dəfə oktyabrın 24-cü günü Anar bizdən əlaqə saxladı. Yenə gülə-gülə danışdı. Yenə yaxşıdır. Sonra bir də o ermənilərin televizdə göstərmişdilər piyada ermənilərin qaçdığını. Gülə-gülə ki, onlar bizə nə deyirəm, özü qoru, amma özü qoru, ehtiyatlı ol. Yəni, qoruyan Allahdır. Hə, deyir ki, onlar kimdir ki bizə güllə atsınlar, onlar bizə nə qara bilər. Ermənilər gördünüz ki, gördünüz nətə qorduq onları. Piyada ermənləri qaçırdı, qovurdular. Yəni, belə danışırdı, nə bilim, nə deyim. Yəni, qürurlu olaraq danışırdı. Qürurla danışırdı. Qorxmaz, qürurlu, cəsarətdir. Lap kimsə desə ki, ana düşmanı arxa çevirib. 100 adam desə, mən inanmaram. Çünki ben onu tərbiyə edib, ben böyüdüm. Mən bir dəfə yalandı. Heç vaxt çevirməz. Bütün tabo yoldaşlarında, hamısının sinəsində öz ad familiyasıdır. İndi onları təsdiq edirlər, özləri də deyir. Cəfər yoldaşları sağ olsunlar. Oradan gələnlər bizə gəlib, qəbirsanlığa gəlib, anların qəbrini ziyarət edib. Sonra bizə gəlib, bizi ziyarət edib. Ondan sonra gediblər evlərinə. Allah canlarını sağ eləsin. Onlara deyirdilər, onlara danışırdılar ki, Anar cəsur idi, Anar yaxşı idi, Anar qorxmaz idi. Yəni, onu biz də bilirik, inanırıq ki, yəni, o belə tərbiyə görmüşdü. Onun sinəsində Mübariz İbrahimin adı idi. Elə deyirdi ki, onun qisasını alacağım. Onun fanatı idi. Anar heyri bir oğlu idi. Anar özü şəhid olandan oktyabrın 25-i şəhid olub. 25-i şəhid olub. 26-sı dəfin olunubdu. Ondan 14 gün sonra noyabrın onu 1-5 dəqiqə qalmış övladı dünyaya gəlib. Qələbə günü. Qələbə günü, bəli. Bəli. Qələbə günü dünyaya gəlibdi. Təbii, bilmədik kədərlənək, bilmədik ağlayaq, bilmədik gülək. Amma onu bilə bilmədik. Onu bildik ki, yəni, evladı dünyaya gəldi. Yəni, biraz... Həzə xanım, bax, mən bildiyim kimi uşağa siz Anarın adını vermişsiniz. Bu kimin təşəbbüsüdür? Bu, elə deyil ki, oktyabr 22-si günü idi, səhər-səhər. Gördüm ki, mən yuxuda deyirlər ki, balaca Anar gəlir. Mən balaca Anar gəlir. Mən bunu durub... Yoldaşıma da demədim, yəni heç kəsin yanında demədim. Dedim, bir səs danıyorlar ki, səs də oldu. Bilə bilmədim. Dedi, balacanar gəlir. Heç demə buymuş da, Anar şəhid olmağını göstərirmiş. Anarın adını də uşağa kim verdi? Anarın adını elə özüm verdim. Mən verdim. Evladın sizin üçün yenidən doğuldu sanki? Evladım yenidən doğuldu, bəli. Təzdən Anarı böyüdürük. Anar gülə-gülə getdi. Şəhid milli qəhrəmanınız Mübariz İbrahim oğlum? Fanatı idi, bəli. Onu ancaq... Uşaqlar o şəhid olandan sonra da cəbir yoldaşları deyir ki, soruşdum ki, bəs Anar İsrafilov dedilər ki, orada elə bir adam yoxdur. Yuxarıda, yəni elə bir adam yoxdur, şəhid olan. Dedim, dedim ki, bəs Anar İsrafilov yox, onun üstü öz adı yoxdur üstündə. Onun üstündə yazılan Mübariz İbrahimovdur. Dedilər, hə, elə biri var. Ondan sonra gedib onu, məsələn, görürlər ki, şəhid olub. Deyir, mən istədim, gəlib, deyir, gecə saat 3-də döyüşdən gəldik. Cəbir yoldaşları danışır. Biz də gəldik saat 3-də döyüşdən, dedik, biz dincəlməliyik. Da, dincəlmək növbəsi bizimdir. Başqa deyir, taburdan komandir dedi ki, bəs könüllü orada şəhidlər var, çıxartmağa getmək lazımdır. Ana dedi ki, mən gedirəm, könüllü olaraq. Hə, dedim, belə yorulmuşsan sən. Yorulmuşsan, da bir dincələk biz, o biz uşaqlar getsin. Dedi, yox, sən getmə, mən getmirəm, bəs kim getsin, getməliyik, yəni kömək eləməliyik. Düm təşdir, getdi, indi danışacaq, özləri danışsın, qulaqasın. Getdi, getdi, şəhid oldu. Başqalarını çıxardıb, elə orada da şəhid olub. Allah yerlərin cənnət eləsin. Bəli, belə oldu. Oğul vətən üçündür. Lap, mən fəxr edirəm deyəndə, bəli, qürur duyuram ki, belə oğullarımız var. Belə oğullarımızın çiynindədir vətən də, elin namusu, qeyrəti də. Lap, ta qədimdən də oğul dünyaya gələndə, hamı deyirdi ki, filan kəsin oğlu olub, gözləri aydın olsun.
oğul düşmən səpəridir. Yani oğul onu çox sevinirdilər. Elə oğul bilirdilər ki, vətənin qeyrəti, namusun, qoruyan, vətənin torpağı qoruyan oğlanlardır. Ona görə Allah onların yerin cənnət eləsin. Orada döyüşənlərin, qazilərin, yaralanların Allahdan şəfa diləyirik. O birisi sağ salamat gələnləri də Allah can sağlığı versin. Allah öyle oğulları var eləsin. O oğul vətən üçündür. Olmalıdır. Şəhid də olacaq, yaralı da olacaq. Amma vətən sağ olsun. Vətəni qorumaq lazımdır. Yani həqiqətən də olab müharibə vaxtında bizim prezidentimizin, bəli, Ali Başkomandanımızın göstərdiyi şücaəti də unutmuruq. Onun da şücaəti çox böyük oldu başkomandanımızın. Allah yeri oğlanları var eləsin. Vətən onların çiynindədir. Cəbrail, Füzuli, Hadrut istiqamətlərində gedən döyüşlərdə düşmənin bir çox canlı qüvvəsini məhv edərək 25 oktyabr 2020-ci il Əbdürrəhmanlı kənd uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhidlik zirvəsinə ucalır. 26 oktyabr 2020-ci il doğulduğu Ağdaş rayonundakı kəndində Şəhidlər xiyabanında torpağa tapşırılır. Döyüş yoldaşları anarın necə qorxmaz, cəsarətli bir igid olduğundan böyük təxarət hissi ilə danışırdılar. Ailəli idi. 3 evlad atası olan qəhrəmanımızın ölümündən 16 gün sonra 10 noyabr 2020-ci ildə qələbə günü bir anar da dünyaya gəlir. Biz bir ölür, min dirilərik. Balacı anar gəlişi ilə İsrafilovlar ailəsinə yenidən bir anar bəxş etdi. İndi onun hər gün şirin gülüşü, körpə qığıltısı Aydı ananın az da olsa sızlayan ürəyinə bir məlhəm olacaq. Başınızı dik tutun, anar anamalı. Oğlunuz sizi qəhrəmanlığı ilə uca zirvələrin ən ali saraylarında yaşatdı. Məkanın cənnət olsun vətən oğlu. Səndən sonra vətənə yadigar qalan övladların sənin kimi mərd, qorxmaz, cəsarətli bir ataları ilə hər zaman qürur duyacaqlar. Danışsan yenə azdır. Anar şəhid anar, şəhid anar. Heç şəhid deməyə də dilim gəlmir. Hərdən elə gəlir ki, bu saat gələcəkdir. Söz deyə bilmirəm, söz tapa bilmirəm. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Cəmi qazilərimizə Allah şəfa versin. Şəfa diləyirəm. Valla, anar o qədər sevimli uşaq idi ki, bak körpəliyindən, o qədər sözə baxan, belə istiqanlı uşaq idi. Onun nə sözü, nə hərəkəti varsa, düzə-düz idi. Yəni, düzə-düz idi. Həmişə istəyər ki, zəyv uşağın yanında olsun, zəyvə arxa olsun. Valla, nə deyim? Söz çoxdur, söz danışmağa o qədər sözlər var ki, qıraqda özüm-özümə o qədər danışıram ki, onunla qaldı kameranın qarşısında bilmirəm nə deyim. Mən onu deyə bilərəm ki, cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Onsuz da onların yerləri cənnətdir. Onların yerləri cənnətdir. Yəni, belə gözləmirdi qardaşımı. Həmişə qardaşım ilə arxam idi, dayağım idi, qolum qənədim, nə deyə bilərəm, gözüm heç nə çatmır. Mən onun nələr fikirləşdim, nələrlə üzləşdim, heç nə deyə bilmirəm. Bir dənə onu sevinirəm ki, qardaşım gəlsə yeni qardaşım gəldi. İnanın Allaha, bir gözüm ağladı, bir gözüm güldü. Ürəyimin bir tərəfi parçalandı, bir tərəfi pöhrəmdi, elə deyə də pöhrəmdi ki, qardaşım yenidə nəfəsimdir.
Həqiqətən, o körpə qardaşım nəfəsimdir, ruhum. Onun düşən dırnağına da qurban olum. İman Allah'a, qardaşımın gəlməyini çox arzulurdum. Həqiqətən, deyirdim ki, gələndə başımı qırmızı qoyacam, əlimi çalma alacam. Sevilə-sevilə gəlirəm ki, qardaşım gəlir. Allah'a and olsun, onu yanıma salıb deyirdim, deyiz babaya aparacam. Qurban kəsəcəm. Əyağının tozu olaydım. Allah haqqı qardaşımın, öbürü qardaşımın da düzü xətirinə dəyməsin. Bu son beşiyimiz idi, çox əziyyət çəkmişdim üstündə, çox əziyyətim. Haqqım halal xoş olsun, halal halal xoş olsun. Heç nə deyə bilmərəm, bir dənə onu deyirəm ki, nə eləsəm də qardaşıma azdır. Heç nəyə gücüm çatmır, nə eləsəm də qardaşıma azdır. Gecəm gündüzüm bu qapıda yatsa da qardaşıma azdır. Çünki onun yoldaşı başımın tacıdır. Üstünün qaşı da balasıdır. İnanın Allaha. Bax, mən o sözü son nəfəsimə kimi deyəcəm. Başımın tacı qardaşımın yoldaşıdır. Üstünün qaşı da qardaşımın balasıdır. Canımdır, ciyərimdir, ürəyimdir. Valla, heç nə bilmirəm. Çox ağırdır. Deyirlər ki, izahat ver. Baxa-baxa qalmışam, nə fikirləşim, nə xəyallar qurmuşdum, nə xəyallarla üz-üzə gəldim. Allah haqqı. Özüm-özümə qısa şeylər də yazırdım. Gəldi bu qardaşımın belə həyatı oldu. Başladım, özüm üçün bir şey də yazdım. Amma yenə unutmuşam. Anam haqqında yazdım. Atam haqqında yazdım. Sifdə vaxtı şəhidləri statusa qoyanda mən yazdım ki, bir şeirim var idi. Amma nə yazıq ki, onu itirdim. O şeiri. Tək anam ağlamasın. O şeiri yazmışdım. Həqiqətən. Amma mənim qardaşım hələ döyüşə getməmişdi. İlk dəfə şəhidləri statusda gördüm. Yazdım ki, tək anam ağlamasın. Tək analar ağlamayaydı. Tək bacılar ağlamayaydı. Böyük yüşdü. Həqiqətən böyük yüşdü. Ağlayam. Gedirəm yəni, evimə. Özümdən ağırdı küçüm. Çəkib apara bilmirəm. Həqiqətən, əyağımın biri bura qaçır. Səmimi sözümdür, əyağımın biri bura qaçır. Yəni, o vaxtlar yəni, bir o qədər gəlif elə bir o qədər getmirdim. Qardaşıma o qədər güvənirdim ki, o qədər güvənirdim ki, elə bilirdim ki, o mənim yıxımla dayağımdır. Həm hər zaman mənim yəni, bacım olmuyubdur. Düz deyə əmin qızlar var, Allah razı olsun, hamısı bacıdır mənə. Amma qardaşım mənə bacı olubdur. İlk dəfə üzr istəyirəm, ailə quranda. Yəni, bacı-bacı ilə söhbət eləməlidir. Mən gördü ki, biraz beykə olum, dedi ki, bacı, mən sənə həm bacıyam, həm qardaşam. Həqiqətən, dedi, həm mən sənə bacıyam, həm qardaşam. Həqiqətən də heylə bildim. Yəni, bütün sirrimi, sözümü ona deyirdim. Düzdür, üzülürdüsə gülürdü, keçirdi. Allaha and olsun, üzülürdüsə gülürdü, keçirdi. Heç nə deyə bilmirəm. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah bütün şəhidlərə rəhmət eləsin. Bütün analara çoxlu səbir versin. Atalara çoxlu səbir versin. Allah bacılara da, qardaşlara da səbir versin. Allah haqqı.